Füzulidə 2 ay arasında dava düşdü, xəsarət alanlar var. Fakt rayonun Qaydış qəsəbəsində baş verib. Qəsəbədə yaşayan Elman Ağayev və oğlu Samir Ağayev münaqişə zəminində Xocavənd rayon sakinləri Aydın İbrahimov və qardaşı Səməndər İbrahimovla dalaşaraq bir-birlərinə müxtəlif bədən xəsarətləri yetirib. Yaralılar Füzuli rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.